İmam Sadiq ağadan soruşdular ki, ağa, İmam Hüseyn əleyhissalam Kərbəlada hər nəyi var idi, Allaha qurban verdi, dinə qurban verdi. Allah ona nə verdi? Buyurur ki, Allah ona bunu verdi. İmamət kimi böyük bir məqamı ağanın nəslində qərar verdi. 9 İmam İmam Hüseyn əleyhissalamın sülbindən gəldi. 2-ci qədrinin torpağına şəfa verdi. Hər kəs ondan yesə torpaq yemək haramdır. İllə Turbətül Hüseyn, İmam Şeynağanın türbəsindən başqa. O türbədən şəfa məqsədi ilə yeməyə şəriətimiz icazə də verir. Yiya bilərsən. Təcrübədə də görsənib. Allah İmam Şeynağanın torpağına şəfaanı verdi. Qəbrinin yanında da dualarının qəbul olmasını qoydu. Hər kəs İmam Şeynağanın qəbrinin kənarında dua eləsə Allah qəbul edir. Sual verən şəxs Bir mən ağadan soruşdum ki, ağa mən sizə dedim ki, Allah İmam Şeyh ilə nə verdi? Siz 3 dənə şey, çay, duz mənim üçün. Üçü də İmam Şeyhinə aiddir. Ona aid olanlardadır. Torpağında, qəbrində və bir də nəslində. Özünə nə verdi? İmam Sadiq əleyhissalam buyurur ki, əgər Allah ona aid olan şeylərə bu qədər qiymət veribsə, göründü Hüseyn ibn Əliyə nə qədər qiymət verir? Əzadarının göz yaşı hədislərdə var ki, qiyamət günündə qiyamətdəki cəhənnəm otunu söndürməyə gücü var o göz yaşına. Allah Əzadarına bu qədər qiymət verir. Qiyamətdə gələndə buyururlar ki, cənnətin 8 dənə qapısı var. Keçə bilmədin 8-ci qapı İmam Şeynə məxsusdur. Gəl ordan keç. Azadartun Allah xüsusi qapı açacaq cənnətdə. Hidayət qiyamətdə də mənfəəti faydası. Yəni İmam sən hidayət eləyirsən azadarına. İmam sən azadarının qiyamətdə də yaddan çıxartmırsan. Hər kəs İmam sən əleyhissəlamə əzaz saxlayıbsa, o əzâ onu hidayət eləyər. Üstəgəldə Allah qiyamətin günündə bir qapı açar və bütün İmam sən əzadadarları, sevənləri gəlib o qapıdan keçər cənnətə. Hədislərdə var. Ədnə 8 qapı var. Bir qapısı Babə Şəhid. Varid ordan olacaq zümrəyi Əhbabə Şəhid. Şahidi sevənlər o qapıdan keçəcək. Yığacaq başına öz aşiqləri Nərbal bir şəhid. Qiyamət günündə İmam Sənədə əleyhissalam şəhidləri yığacaq başına. Yığacaq başına öz aşiqləri Nərbal bir şəhid. Əşk pərvanələri Dövr-i Hüseyni alacaq. Şəm-i Tək Fatimənin oğlu Vəsəddə qalacaq. Bütün hamsa aşiqlər gəlib dövrə vuracaq ağanın ətrafında. Ağaç şəm kimi ortada. Qeybidən səs gələcək. Yarı sevənlər gəlsin, yar təxt üstə çıxıb, qanlı kəfənlər gəlsin. Bir münadi də diyr, qarə çiyən nər gəlsin. Dəstə həx, münkirə cənnət qapısın bağlar o gün. Kim Hüseynilərə dünyada gülüb ağlar o gün. Kim İmam Hüseynəleyhəssalamın əzasını saxlayıbsa, qapı açıqdır. Yoxsa haqqın Əli İmam Hüseyn əzasını tutmayanlara əksinə əzadarlara, gülənlərə dəstəhə haqqın Ali cənnət qapsın bağlayar. Bunlar həqiqətlərdir ki, şairlər nəzmə də çəkiblər. Buyurur İmam Hüseyn əleyhissalamın əsasına gəlmişik, bir məqsədimiz də bundan ibarətdir. İstəyirik gəlmişik İmam Hüseyn əleyhissalamə beyət eləyək. Hüseyn, sən Yeziid ibn Muaviyəyə beyət eləmədin. Biz bunu başa düşdük, amma düzdür sənin dövründə yaşamamışıq. Biz də gəlmişik əzamızla sənə beyətimizi bindiririk. Necə o dövrdə Həbib ibn Məzahis, Müslim ibn Awsacə, başqa-başqa şəhidlər əllərinə qılınc götürdülər, gəldilər İmam Seyn ağaya kömək elədilər. Ağam mən nəyəyim çətin dövrdə yaşaya bilmədim. Talə belə gətirdi ki, məni səndən çox-çox soruya saldı. Amma birdən olsaydım bil ağlamaqla bunu bildirirəm. Birdən o dövrdə olsaydım mən də elə sənin yanında olardım. O dövrdə yoxamsa, bu dövrdə yaşayıramsa, buyurur ki, əzamla ağlamağınla mən sənə öz beyətimi bildirirəm. Ona görə əzə saxlayanlar, İmam Seyinə kömək edənlərdir. Bu sözü boş yerə demirəm. Ələləyh salamın bir sözü var. Deyir: "İnna llaha хтара ləna şî'atan yansurûnâ." Amidül Möminun ağa buyurur ki, şükürlər olsun o Allaha ki, Allah bizim üçün bir dəstə tərəfdar seçdi, onlar bizə kömək eləyirlər. Ağa nə ilə kömək eləyirlər? Sizi görməyiblər axı. Sizin dövrdə yaşamayıblar axı. Buyurur: "Yafrahunâ li fərahinâ, yahzanûna bi xuznînâ." Onlar bizim fərahımızə sevinirlər, qəmimizə də qəm lanlar. Hoş sizlərin halınıza. Vallah böyük bir nemətdir. İnsan ağlamaqla Hüseynə kömək edə bilə. Sən sual verdin mənə, ağlamaqla mən, mən Hüseynə necə kömək edə bilərəm? Buyurur ki, ağlamaqla İmam Hüseynin hədəfinə kömək edirəm. Özünə yox. Alimlərdən biri deyir, bir 72 şəhidlə əzadarın arasında cəmi bir dənə fərqi var. Soruşdular ki, ağa nədir o fərq? dedi o 72 şəhid o zaman İmam Hüseynin özünə kömək elədilər. Əsasını saxlayan əzadallar Hüseynin hədəf və məqsədinə kömək edirlər. Bir dənə fərq qurdadım. Yəni bu günlərə gəlmişik İmam Hüseynə əzar saxlamağa, ağlamağa, buyurur İmam Hüseyn ağanın hədəfinə kömək etməyə. İmam Hüseyn ağanın ölməkdən hədəfi nə idi? Yəni aləm bilsin ki, insanlar kimə itaat etməlidir. Kimi özlərinə rəhbər seçməlidir. Biz ağlamaqla bunu istiyi deyək. 1-ci məclisi xanım Zeynəb keçirdi özdə Yezidin sarayında. 1-ci məclis. Yezid dedi, nə işləyirəm? Dedi, səndən bir dana istəyimiz budur. Gətirdi bir qara parça vurdu məclisə. Dedi, əzaya gələnlərlə işin olmasın Yezid, adamlarına da təpşir işin olmasın. Bir-bir gəlirdilər İmam Şeynağanın əzasına, xanım Zeynəb Yezidin öz iqamətgahında Hüseyn ibn Əliyə məclis qurdu. Cəhatə bax bür harda nə qurur ha başlayırlar ağlamağa İmamə Səccad əleyhissalam Yezid otduğu yerdə durur məmbərdə bir çıxış edir. Çıxış edəndə o qədər məntiqli çıxış edir, özün tanıtdırır ki, Yezid əmr verir ki, görür cemaət ağlayır, cemaət ağlaşır məclisdə. Yezid əmr verir azan verənə. Bir ay müəzzin, dur azan ver ta imam, bəlkə azanın səsinə hörmət edib səsin kəsə. Danışmıya. Deyir qaxdı müəzzin başqada azan verməyə. Azan verən kimi ağa sakit qaldı azanın hörmətinə. Çatdı əşhedü enna Muhammədə rəsulullah. İmam Səddə dəğa üzün tutdu həmin müəzzinə. Ay müəzzin, dayan bir saxla öz görün. Bu peyğəmbərin adınçı deyirsən? Yezid. O süzün babavuzdur, yoxsa mənim babamdı? Əgər desən ki, mənim babamdı, vallahi yalan deyibsən. Əgər desən süzün babavuzdur, bəs bu nə haldı? balalarının başın kəsmisən gətirib qoymusan qabağıva yerdə qalanları da əsir eliyib qollarında o, zəncir o, də bu nahaldı dir yezid həmin taxtı tacından düşür çıxır gedir tarix belə yazır yəni imam seyn əleyhissalamın əsası zalımları qaçırdır zülmün sütunlarını titrədir. Ona görə bizə deyiblər ki, əzəl saxlayın. Çünki əzəl saxlamaq Hüseynin məqsədinə kömək eləmək idi. Kömək eləyirsən sən İmam Hüseynin hədəfinə, məqsədinə. Zəmal muharibəsi idi. Əli əleyhissalam vuruşurdu. Axırda qələbəni çaldı. Qələbə çalandan sonra bir nəfər gəldi, cemaət sevinir. Müslümanlar, əsgərlər sevinir, bir nəfər gəldi ağanın yanına. Dedi ki, ağa Çaşıq qardaşım da burada olaydı. O da bu qələbənin iştirakçılarından olaydı. Dedi ki, sənin qardaşın burada olmasa da, görün qəlbi bizimləndi. 16 ağa bəli qəlbi bizimləndi ağa ardıcam bir söz duyurdu buyurdu fələqəd şəhid nafi əskər naha va sənin o qardaşın bizimlə elə şərikdir olmasa da amma şərikdir çünki qəlbi bizimləndi o qardaşın bizimlə şərikdir nəyin ki qardaşın o insanlar ki fissla bir rical və erxam nisa hələ ana bətnindədilər dünyaya gəlməyiblər O da birdən dünyaya gəlsə, desə ki, bəli, Əli haqq olub, Düzəliyi belə muharibəni udub, Muaviyənə vurub, o adamdır elə bizdəndir. Errazi bi fe'li qavmin cəhaidehi. Bir insanın əməlinə, gördüyü işə razı olsun, elə onun kimisən. Biz gəlmişik bu günləri razılığımızı bildirək ki, bəli, Hüseyn ibn Əli düz eləmisən, biz də gəlmişik səndən beyyət eləməyə. Allah əzadları 72 şəhiddən ayırmayacaq. Nə var, nə var? durub gəlmişi üçün İmam Əli (ə.s.)-ə öz məqsədimizi bəyan eləyək və ağanın hədəfinə əzamızla ağlamağımızla kömək edəyək. Allah o savabı bunlara da verir.